təbriklərə qoşulan bir təklif də var. Sərdar bəy mənim diqqətimi çəkdi. İstəyirəm onu da təqdim edəyəm. Çünki insana zəhmət çəkiblər, mütləq demək lazımdır. Ümid partiyası Sərdar Əlibəylini təbrik etdi. Mən indi biraz geniş formatda oxuyacağam bunu. Bu gün tanınmış jurnalist, dəyərli qələm sahibi Sərdar Əlibəylinin doğum günüdür. Sərdar bəy həm Azərbaycan publisist qısında, həm də ölkə mətbuatında özünə məxsus yeri olan bir şəxsiyyətdir. Ümid partiyasının sədri İqbal Ağazadə başda olmaqla partiyanı ləyaqət heyəti Sərdar bəyə təbliğ edir. Can sağlamlığı, uzun ömür fəaliyyətində uğurlar arzulayır. Bu bir partiya adından Sərdar Əlbəyliyə gələn təbliğdir. Biz də öz növbəmizdə başda İqbal Ağazadə olmaqla Yomurt partiyasının bütün həmkarlarının, bütün fəaliyyətlərinin hamısına minnətdarlığ, Elçin televiziyası adından, izləyicilər adına diqqətlərinə görə və bu təbliğə görə Sərdar bəy. O qədər xoş oldu. Bunu və İqbal bəyə də Yomurt partiyasının rəhbətliyi nduran dostlarıma da hamısına çox səmimi təşəkkürlərimi çatdırıram və biraz bilismi bu Eə. Nəbi İqbal bəy indi bizim belə normal münasibətimiz var. Bir telefon açıp da məni təbrik edə bilərdi. Heç məni alıma da gəlməzdi ki, belə bir şey orada olsa nə olar. Amma mən hər zaman demişəm, bu İqbal və bu çoxlarının fərqlidir. Eə, bir siyasətçi kimi eə davranabilir yani. Burada indi Sərdar Əlbəli söhbətdə, tək Sərdar Əlbəli yox. İqbal bəy Aydıncanlıyevin ad günlən təbrik, e, yəni partiyadan da verib. Ondan sonra zaman-zaman, yəni Yəni o, o siyasətin gərəktirdiyi bir şeylər var. Iqbal bə bütün zamanlarda doğru məqamları tutub istər danışıqlarında, çıxışlarında, ondan sonra nə bilim mövqey sərgiləməyində filan, həm də bax belə o bir az da incə məqamlarda eee e, doğru doğru yolu, doğru nəticələrə varabilən addımlar ata bilər. Ona görə də mən hər zaman demişəm. İndi hələ o öz fikrində qala bilər, amma bütün hallarda bu gün Azərbaycan siyasətində var olan partiyaların təşkilatları daxilində Ümid partiyası bütün parametrlərin hamısından, toplamın hamısından ayrılıqda 1 boy, 2 boy, bəzilərindən hətta 3 boy höndürdü. Niyə? Eee, onu düzəlib İqbal bəy hətta belə o bir siyasətçi olaraq davranışı sərgiləmək hər zaman, eee, siyasətçi davranışı bir siyasətçiyə uğur gətirir. Siyasətçi bəzən tutaqcı, nə bilim, üzr istəyirəm, müəllim kimi davrananda, bəzən alim kimi davrananda, bəzən nə bilim, indi o, eee, mala vuran usta kimi davrananda, bəzən nə bilim, bax belə e, o zaman da uğur e, siyasətdə uğur gətirmir elə şeydə. Siyasətçinin qaldımları e, məs siyasi yönündə orada o qalqaydı, çox normal və e, təqdir olunacaq Sərdar Əlibəyli məsələsi deyil bu. Sadəcə elə-belə -elə deyirəm də indi bir yerdə də yaşsınlar digər siyasi liderlər, partiyalar falan. Biri var. İndi adamlar öz e, təşkilat üzvlərini, nə bilim təşkilatın rəhbərliyində olan adamları təbrik etməyə qabiliş idi ha biraz da Sərdar Əli bəyli kimi adamları, Aydin Caniyev kimi adamları təbrik eləmək biraz da belədir ki, altında biraz riskə daşıya bilər. Həm də bir siyasətçi gələcəkdə o riski də almağı ə, gözünə ala bilməlidir. O baxımdan İqbal bəyin oğulları da mən hesab edirəm ki, biraz da bax bu bu üçrə incə məqamlarda doğru addım atması ilə bağlıdır. Çox təşəkkür edirəm. Qulbəy bin özünə də partiyasına da, təşkilatına da uğur diləyirəm. Məndə o bir şey var, e, Eə biraz səhv deməyəcəm də. Yəni bu ona görə deyil ki, məsələ üçün. Amma bütün hallarda, eee səni görürlərsə bir yerdən, uzaqdan ya yaxından sənin də səni görənləri görmək o qarşılıqlı bir dad var da, belə də şey, o münasibətlər sistemi var. Əl-əli yür, əl də qayıb üzü yumursa, əl şəxs demək. Bu da heç o, o o anlama gəlməsin. Ha, bizim burada hər <laughs> vaxt təhsil, nə bileyim, belə, belə ə gədarınsa zətən sərdar Əli bəydə bu şey olmaz. Əcibal bəydə də yoxdur, olmuyor. Amma bir daha deyirəm, bütün hallarda bu bir jestdir və o jesti də uzanan əli ə, tuta bilməyi, bacarmaq istəzs siyasiyyətçilikdən də, nə bilinmir, jurnalistlikdən də, publisistikadan da, nə bilin, hər şeydən öncə də bir insanlıq ə, vəzifəsi, insanlıq görəvidir. Bütün hallarla çox ə, belə təqdirə layiq və təqdir olunmalı və digərlərinə də sormalıdır məsələ. Təşəkkür edirəm. Təşəkkürlər Sərdar bəy. Biz də minnətdarıq Ümid partiyasına, başda İbval Ağazadə olmaqla.